Konsert proqramımız davam edir. Mən istərdim məhz bu səhnəyə çox gözəl, gənc və son zamanlar çox populyarlaşan Günay İbrahimlini dəvət edək. Aramızda nə qalır ki, bir keçilməz dünya var. Yadımızda nə qalır ki, bir yazılmaz rüya var. Yadımızda nə qalır ki, bir yazılmaz rüya var. Səni məndən kim alar ki, qismətinə kim qalar ki? Mənim olsan nə olar ki, dağılmaz ki bu dünya. Mənim olsan nə olar ki, dağılmaz ki. Memleketimiz Azerbaycan.